Ya Allah, Bismillahirrahmanirrahim. Əziz dəyərli zəvvarlarımız və bütün zəvvarlarımızı yola salmağa gələn əzizləri, yaxınları hər birimizi salamlayırıq Uğur Travel şirkəti olaraq və hər birimizə dəyərli zəvvarlar bu gözəl ziyarətdə uğurlar arzulayırıq və inşallah ki sizin qrup rəhbərimiz, bizim dəyərli qardaşımız Kərbəlayı Rasim qardaş olacaq inşallah və Kərbəlayı Ədalət qardaşımız olacaq. İnşallah yol boyu xidmətimizdə olacaqlar. Bizləri də dua etməyi unutmayın. Ələxüsus da Allah şahidlərimizin ruhunu şad eləsin. Bu günləri onların sayəsində biz bu gözəl ziyarətlərə gedirik və davam elətdiririk və dəyərli qazilərimizə Allah şifa inayət eləsin. İnşallah onları da dualarımızda unutmayın. Allah bir daha Azərbaycanımıza, bütün dünyaya müharibə göstərməsin inşallah. Esselamu aleykum və rəhmətullah. Ya Allah, salam olsun bizi izləyən hər kəsə, xoş gəlmisiniz. Allah o kəslər ki, həsrətindədir, getmək istəyirlər. Allah onlara da Kərbəla Məşəd ziyarəti nəsib eləsin. İnşallah bizlərə də dua eləyin, sağ-salamat gedin, sağ-salamat gəlin inşallah. Ya Allah, Bismillahirrahmanirrahim. Allah ziyarətlərinizi qəbul eləsin. Allah sizləri bu dünyada Əhl-i Beytin qapısından, qiyamətdə şifaətindən ayrı salmasın. Amin. İnşallah bu cəm öz əzizləri ilə bir yerdə tezliklə Əşrəf-ül Ənbiya Həzrəti Rəsulullahın ziyarətinə, Mədinə şəhrinə getməyi nəsib eləsin inşallah. Amin. Allah qəbul eləsin, bizlər də dua eləyərsin inşallah. Xoş olsun hər birinizin halına ki, inşallah Zilhiccə ayının əvvəllərində Kərbəla ziyarətində olacaqsınız. Allah Teala sizlərdən qəbul eləsin, sizi yola salmağa və tur boyunca sizlə turun necə keçməsi və harada olduğunuzu soruşan yaxınlarınıza, əzizlərimizə nəsib eləsin. Xahiş edirik, bizləri də dua eləyərsiniz. Ya Allah, Allah'ın salamı olsun her birimizin üzerine inşallah. Allah'ın izniyle bir neçə saattan sonra mübarek Əhl-i Beyt ziyaretine yola düşürük. Allah Teala Hanım Rüqəyyənin, Hanım Zeynəbin ziyaretini her birimize nasip eləsin inşallah. Allah bizim getdiyimiz bu yolda bizi sabit qədəm olanlardan qərar versin. Sağ-salamat gedib, sağ-salamat qayıdaq inşallah. Və həmçinin də bizim inşallah ziyarət turumuzda bizim dəyərli ruhanimiz, əmimiz, ağsaqqalımız Hacı Əli Heydər əmmimiz də bizlə bərabər olacaq. İnşallah onun da mucizələrindən istifadə edəcəyik. Allah Teala onun da ömrünə bərəkət versin. Allah sizləri Əhl-i Beytin qapısından ayrı salmasın inşallah. Allah qəbul eləsin. İnşallah hər birinizə boyunbağlar təhvil veriləcək və pasportlar, bir adlar çəkiləcək və zəhmət olmasa hamıdan xahişimiz odur ki, bu formada taxacaqsınız, bu formada taxacaqsınız, üzərinizdə olacaq. Ta gedib Bakıya qaydana qədər bu boyunbağlar sizlərə əmanətdir. Ya Allah, bir adları çəkirik, yaxınlaşıb pasportları və boyunbağları